Heç düşünmüşükmü, nəyə görə Həzrəti İbrahim əleyhissalam Xəlilullah adlanıb? Xəlilullah mənası Allahın dostu deməkdir. Həzrəti İbrahim əleyhissalamın adlarından biri də Xəlilullahdır, yəni Allahın dostu. Gəlin bu məsələyə Hədis-ül Qudsiyə müraciət etməklə aydınlıq gətirək. Hədis-ül Qudsidə Əli ibn Hüseyn Əl-Məsudi Əxbaruz Zaman kitabından belə rəvayət edir. Ənəllaha əvha ilə İbrahim. Allah təbarək və Teala Həzrəti İbrahim əleyhissalama belə vəhy etdi. İnnəkə ləmmə səlləmtə maləkə lil-dayfani və vələdəkə lil-qurbani və nəfsəkə lil-neyrani və qəlbəkə lil-rəhmani ittəxavnəkə xəlila. Allah Həzrəti İbrahim əleyhissalama buyurur ki, səni ona görə Allahın dostu seçdik ki, ona görə sən Xəlilullah adlandın, yəni Allahın dostu, onun səbəbləri bundan ibarətdir. Sən öz mal mülkünü qonaqlarına neynədin? Onların qarşısına sundun. Öz mal mülkünü qonaqlarına verdin. Və ikinci, sən Allaha xatir, Allah yolunda öz övladını, yəni Həzrəti İsmail əleyhissalamı qurban etməyə hazır oldun. Və oda atıldığın zaman, o vaxt ki Həzrəti İbrahim əleyhissalam oda atılırdı, həmin vaxtı sən təslim oldun. Yəni Allahın qüdrətinə güvəndin, etibarın oldu, etimadın oldu. Heç bir şeydən qorxmayaraq sən odun içində qərar tapdın və qəlbini Rəhman Allaha verdiyin üçün biz səni Xəlilullah adlandırdıq. Yəni Allahın dostu.